Qəbələ rayonunun Əmirvan kəndinin vətən müharibəsindəki 4 şəhidindən biri Aydın Mətləboğlu Bayramovun anım mərasimi keçirilib. Əziz xatirəsini anmaq üçün şəhidin məzarı başına rayon rəsmiləri, qazilər, ictimaiyyət nümayəndələri daxil olmaqla saysız hesabsız qonaqlar toplaşmışdı. Çıxış eləyənlər qəhrəman Azərbaycan oğlunun qısa, lakin mənalı həyat, şərəfli döyüş yolundan söz açıblar. Aydın Bayramovun vətənpərvərliyindən, qorxmazlığından danışılıb. Bütün şəhidlərimizin ruhuna dualar oxunub. Aydın kimi qəhrəman oğullar var olduqca, vətənin bütövlüyünün əbədi olacağına əminlik ifadə edilib. Bütün şəhidlər Allah rəhmət etsin, mətnələrin mübarək olsun. Ruhların qarşısında baş əyir. Bütün şəhidlərimizə də səbəb, qazilərimizə şifa edir. Sağ olun. Əziz və dəyərli şəhid analarım, Allah sizlərə çoxlu-çoxlu səbir versin. Allah səbrinizi bol etsin. Sən igidcəsinə şəhid oldun vətəndə, sən ucaldın uca zirvey şəhidim. Düşmən vətəninə hücum edəndə sən sinə gəldin güllələrə şəhidim. 2907 şəhidim. Hər birisinə də döyünən ürək, hər biri bu torpaq, bu vətən üçün keçdi öz canından vətən deyərək. Vətəni canımdan üstün bilmişəm, xalqım tərəfindən mən sevilmişəm, Türkəm, bir ölmüşəm, mindirilmişəm, qəhrəman deyirlər sənin oğluna, fəxr elə mənimlə, ağlama, ana. Aydın çox mərd, uçaq igidlərdən biri olub, bizim şəhidlərimizdən biri olub və bildiyimə görə də bizim Abdallı kəndindən olan şəhid Elşəni çiynində 7 kilometr özü düm təkdə gətiribdir. Bizim burada gələn qonaqlar istihama baxıram, həqiqətən də Azərbaycan xalqı öz şəhidinə, öz qazisinə, öz döyüşçüsünə, öz hərbiçisinə qiymət verən bir xalqdır. Döyüşlərdə də bax bu idi. Ordunu qabaqda aparan, ordunu güvənli saxlayan bax bu xalq idi. Mən bütün iştirak edən xalqımızın nümayəndəsinə, hamısına çox sağ ol deyirəm. Bütün şəhidlərimizə rəhmət olsun. Şəhid anaların qarşısında heç sürə danışmağa mənim gücüm çatmır. 44 günlük müharibənin, qələbə ilə bitən müharibənin qəhrəmanlarından biri də Aydın qardaşımızdır. Şəhadətə ucaldığı gündən bir il keçir. Aydın qardaşımıza Allahdan rəhmət diləyirik. Mən özüm 44 gün müharibədə olduğum müddətdə həqiqətən bütün anaların nə çəkdiyini bilirəm. Ona görə yəni, onların nəticəsi azdır. Yəni, bu 44 günlük müharibə olanda mən öz anam, elə bir öz anamdan götürürəm, öz anam həqiqətən saçlar ağappaq oldu, xəstəliyə düşər oldu. Sizin qarşınızda danışarkən nəticəm görürəm, bir də çətin nəticəkdən. İnandıram sizi ki, bu şəxsən mən də ən böyük arzularından bir şəhid olmalıyım. Bəzən Aydın qardaş bizim timsalında digər şəhidlərimizə yaxşı mənada əsəd atıram, haqlıq eləyirəm ki, onların çatdığı zirvəyə biz qismətli olmalıdır. Bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Allah bütün şəhidlər rəhmət eləsin. Ən dəhşətli günümüz idi, keçən ilin bugün. O gündən sonra başladı bizim qara günlərimiz. Aydın elə bir zirvəyə ucaldı ki, əl çatmaz bir zirvəyə. O yolu çıxandı, bilir də hara gedirsə və qürurla gülə-gülə də getdi. Bir axırıncı sözü oldu, ana, hələlik sağ ol. Ana da onu gözləyir ki, Aydın, günorta tez gəl, bala, sabah növbədə gedəcəksən. Amma Aydın bilir ki, qayıtmayacaq, özü hara gelir. Amma ana bilmədi onu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ən gözəl şəkildə əlimizdən gələn işləri eləməli və bunları gənclərə aşılamalıyıq. Şəhid valideynlərinə, şəhid analarına başlarını dik tutmaları, onların övladlarının ən ali məqama, dünya nemətləri ilə əldə olunmayacaq ən ali məqama ulaşdıqlarını, çatdıqlarını bilməkləri lazımdır. Şəhidlərimizə rəhmət eləsin. Allah yerlərinə cənnət eləsin. 44 günlük müharibədə Əmirvan kəndinin böyük əməyi oldu. Onun igid oğlanları
4 şehidimiz oldu. Bu ne kadar ağır olsa bile yani kendimiz için, kendi cemaati için büyük gururdu. Aydın da bizim Nuruzlu balamız. Ne diye ki kardeşime onun ailesine teselli olsun. Biz hamımız bu teselli içindeyiz ki elden obadan bir teselli görək, elden obadan bir yaxşı işler ki belki de biraz da olsa teselli tutar. Aydın Bayramov 1997-ci il avqustun 2-sində Qəbələ rayonunun Əmirvan kəndində anadan olub. Orta təhsilini Əmirvan kəndi Yadigar Vəliyev adına tam orta məktəbdə alıb. 2015-ci ildə hərbi xidmətə yola düşüb. Xidmət dövrünə təsadüf eləyən 2016-cı ilin aprel döyüşlərində kəşfiyyatçı kimi iştirak eləyib. 2020-ci ilin iyul hadisələri zamanı general-mayor Polad Həşimovun şəhid olmasından təsirlənərək könüllü şəkildə ordu sıralarına yazılır. Vətən müharibəsinin ilk günlərindən düşmənlə mübarizəyə başlayır. Murovdağ, Tərtərin Talış kəndi, Ağdərə istiqamətində gedən döyüşlərdə savaşır. Oktyabrın 9-da şəhidlik zirvəsinə ucalır. Aydın Bayramovun vətən müharibəsindəki rəşadəti Prezident İlham Əliyev tərəfindən vətən uğrunda və cəsur döyüşçü medalları ilə qiymətləndirilib. Vəfa Şairova, Mehdi Abbasov, Qəbələ TV. Axı necə deyim atam mətləbə, övladın yetişdi arzu mətləbə, şəhidlik olsa da uca mərtəbə, çəkilməz ağrıdır yenə ay aydın, Allah necə qıydı sənə ay aydın.